Mən həmişə özümü təbiətə yaxın hiss etmişəm. Mən nağılları sevirəm. Valideynlərim dağ fermasında işlədiyi üçün uşaqlığım təbiətin qoynunda keçib. Mən müxtəlif növ bitki və heyvanları hazırlayırdım. Mən həmişə kətanda qurbağa şəkilləri çəkərdim. Onu mənə güc verən heyvan hesab edirəm. Qurbağalar nağıllarda da olur. Bu heyvana qarşı həmişə xüsusi hissim olub. Ən çətini həşəratlardır. Xüsusən də çox nazik ayaqları və qolları olduğuna görə, bədən təsvirləri çox çətin və mürəkkəb işdir. Eyni vaxtda bir neçə şey haqqında düşünməliyəm. Mən modellərin necə duracaqlarını müəyyənləşdirirəm. Arada rəngləri qarışdırmalıyam və çox diqqətli olmalıyam.